Realdasınız. Azərbaycanın vətən müharibəsində əldə etdiyi qələbə bugün də Ukraynada müzakirə mövzularından biridir. Hərbi ekspertlər Azərbaycan ordusunun keçirdiyi uğurlu əməliyyatların incəliklərini öyrənir. Siyasətçilər və iqtisadçılar isə Azərbaycanın həm iqtisadi, həm siyasi uğurlarından danışır. Bütün ekspertlərin fikri isə birdir. Ölkənin həm siyasi, həm hərbi arenada qələbə qazanmağı üçün güclü lider lazımdır. Və elə mən bu haqda Ukrayna parlamentinin millət vəkili Azərbaycan-Ukrayna parlamentlər arası dostluq qrupunun sədr müavini Lyudmila Marçenko ilə söhbət etmək istəyirəm. Hər vaxtınız xeyir. Salam. Bugün kosmik texnologiyalar əsrində bir çoxlarında belə bir fikir yaranır ki, insan faktoru artıq ikinci plana keçib. Hər şeyi yüksək texnologiyalar həll edə bilər. Sizin fikrinizcə, belə bir zamanda ölkə üçün güclü liderin olması nə dərəcədə vacibdir? Çox maraqlı sualdır. Təşəkkür edirəm suala görə. Texnologiyalara gəldikdə bu resursdur. Hamımız anlayırıq ki, resursları idarə edən insandır. Gəlin liderin kim olduğuna bir nəzər yetirək. Lider bütün prosesləri təşkil və idarə edə bilən insandır. Komandada gedən proses və kollektiv görülən iş arasındakı fərqi bilirsiniz. Kollektiv nəsə bir iş görən bir qrup insandır. Gördükləri işin nəticəsinin nə olacağı dəqiq bilinmir. Komanda isə dəqiq hara getdiyini, nə etdiyini və sonda hansı nəticəni alacağını bilən insanlar qrupudur. Bax, komandanı idarə edən də liderdir. Azərbaycanda, Qarabağda baş verənlərə nəzər salsaq, qələbə lider olması sayəsində qazanıldı. Prezident İlham Əliyevin liderlik xüsusiyyətləri, iradəsi və idarəçilik keyfiyyətləri sayəsində. İstifadə olunan texnologiya və resurslar da onun əməyinin nəticəsidir. И управленческим качеством президента Алиева и никак по-другому. А уже технологии, какие использовались, ресурсы это его заслуга. Наблюдая за мировой политикой, можно отметить, что Dünya siyasətinə nəzər yetirdikdə qeyd etmək olar ki, bu günlərdə seçdiyi yoldan dönməyən, üzərinə düşən öhdəlikləri tam yerinə yetirən liderlərin sayı çox azdır. Sizin fikrinizcə, İlham Əliyevin uzun illərdir sözünün üstündə duran, öhdəliklərini yerinə yetirən, seçdiyi yoldan dönməyən bir siyasətçi kimi tanınması və regionun, dünyanın bütün dövlətləri ilə normal münasibətlərin qurulması Azərbaycana həm döyüş meydanında, həm də siyasi arenada qələbə qazanmasına kömək oldu mu? Победу и на военном поле, и на политической арене. Однозначно. Это даже не рассматривается как Bir mənalı olaraq deyə bilərəm ki, bu dəqiq belədir. Mənim fikrimcə bu keyfiyyətlər indiki zamanda ancaq müsəlman ölkələrinin liderlərində var. Mənim hal-hazırda Türkiyə ilə də sıx əlaqələrim var. Prezident Erdoğan da bu keyfiyyətlərə malikdir. Ona görə də Erdoğan da Prezident Əliyev də dünya liderləri sırasındadır. Liderdə siyasi mövqe və iradə olmalıdır. Misal üçün Avropaya nəzər salsaq, mövqelərin tez-tez dəyişməsini görərik. Gah Rusiya yönlü, gah da Amerika yönlü siyasət irəli sürürlər. Prezident İlham Əliyevin isə qəti mövqeyi, siyasi iradəsi və strukturlaşmış iş planı var. O, öz qarşısına qoyduğu məsələləri tam anlayır. Özü üçün seçdiyi istiqamətdən dönmür. Onun bir xətti var və bu yolla gedir. Bu da onun xasiyyətindən irəli gəlir və bu çox yaxşıdır. Söhbətə görə təşəkkür edirəm. Xatırladım ki, Realın bugünkü qonağı Ukrayna parlamentinin millət vəkili Ukrayna və Azərbaycan parlamentlər arası dostluq qrupunun sədr müavini Lyudmila Marçenko idi. Reala baxmağa davam edin, real xəbərləri bizdən alın.